Tariximizin şanlı səhifələrindən olan aprel döyüşlərindən biri ödür. 2016-cı il aprelin 1-dən 2-sinə keçən gecədən başlayan və ayın 5-də Moskvada atəşkəs razılaşmasının imzalanmasına qədər davam edən döyüşlərdə silahlı qüvvələrimiz Talış kəndi ətrafındakı yüksəklikləri, Lələtəpə adlandırılan yüksəkliyi işğaldan azad edib. Hərbi əməliyyatlar zamanı ermənilərə məxsus 30 tank, 15-ədək artilleriya qurğusu və möhkəmləndirilmiş mühəndis qurğuları məhv edilib. Düşmənin 320 döyüşçüsü öldürülüb, 500-dən artıq döyüşçü yaralanıb. 4 günlük müharibədən sonra münaqişənin həlli istiqamətində danışıqlar intensivləşmişdi. Lakin bugünə qədər Dağlıq Qarabağ problemi həll olunmamış qalır. Bununla belə, aprel döyüşləri Azərbaycan üçün geri siyasi dividentlər gətirib. 1. Aprel döyüşləri Ermənistan ordusunun məğlub edilməzliyi ilə bağlı yaranmış mifi darmadağın etdi. Və bu mif tamamilə Ermənistan darmadağın oldu. Ermənistana göre başqa dövlətlər kömək eləyəcəklər, bu köməyi görmədi. Artıq Ermənistan cəmiyyətində siz görürsünüz ki, bu seçki öncəsi də aprel döyüşlərinə yaxınlaşan bir ərəfədə də belə bir məsələ ortaya çıxıb ki, Azərbaycanla sülhə gedilməlidir və Dağlıq Qarabağ Azərbaycanın ərazisi kimi tanınmalıdır. Yani bu Ermənistanın yeganə çıxış oldu. Aprel döyüşlərinin verdiyi nəticə bax bundan ibarət. 2. Aprel döyüşləri Ermənistanı himayə edən dövlətlərə münaqişənin dondurulmuş olmadığını sübut etdi. Erməniyə himayə edən dövlətlər də anladılar ki, bu vəziyyət ki indi var, yəni bunlar status quo adlandırırlar. Ancaq bizim baxışımıza görə bu Azərbaycan torpaqların işğalı deməkdir. Onu əbədi saxlamaq qeyri-mümkündür və düşünmək ki, ya Azərbaycan ermənilərin iddialarına belə deyək, müsbət yanaşaraq, onların istəklərini təmin edərək bu konflikt həll olunacaq, ya da elə olduğu kimi qalacaq. Və bu aprel döyüşləri o baxışları dağıtdı. 3. Aprel döyüşləri bizim uğurumuz idi və Ermənistan bunu həzm etmək məcburiyyətində qaldı. 20 neçə ildən sonra ilk dəfə hansısa bir ərazimizi geri qaytardı. Bu özü böyük uğuruydu. Məcburi köçkünlərin geri qayıtması, heç olmasa bir kəndə də olsa geri qayıtmasını biz təmin etdi. İnsanlarda ruh yüksəliyi yarandı ki, biz istəsək ərazilərimizi istənilən yolla geri qaytara bilərik. Və ən başlıcası, üçüncüsü, Ermənistanda polemika başladı ki, və indi də bu polemika davam edir və hətta əsas müxalifət liderlərindən biri, ex-prezident Levon Terpet açıq deyir ki, Dağlıq Qarabağ ətrafındakı rayonları Azərbaycana təhvil verməlidir. Bu polemikanın başlanması da məhz aprel döyüşlərinin nəticəsidir. 4. Bu döyüşlər onu göstərdi ki, Azərbaycan xalqı və dövləti heç vaxt işğalla barışmayacaq. Öz ərazi bütövlüyünü nəyin bahasına olursa olsun bərpa edəcək. İstənilən vaxt müharibə baş verə bilər və həmin müharibədə də Ermənistanın biabırçı məğlubiyyəti labüddür. Bunu üzə çıxartdı. Amma təəssüf ki, Ermənistanın havadarları deməli, yenə də öz köhnə oyunlarını oynayırlar. Düşünürlər ki, vaxt udmaqla nəyəsə nail olacaqlar, amma bunlar mümkün deyil. Aprel döyüşlərinin keçən bir il ərzində bizim ordumuz daha da güclənib, onun hərbi vətənpərvərlik ruhu daha da güclənib, bu günləri cəmiyyətimiz daha çox səfərbər olunub, hakimiyyət xalq birliyi daha güclüdür. Və bütün bunlar bizi daha da güclü eləyir. Ən başçası bizim siyasi iradəmiz var. Biz nə istədiyimizi bilirik. Biz torpaqlarımız üzərində suveren hüquqlarımızın bərpasını istəyirik. Biz işğala son qoyulmasını istəyirik. Və tarixi həqiqət də, beynəlxalq hüquq da bizim yanımızdadır.